Rusiya Federasiyasının Dağıstan Respublikasında 400-ə yaxın Azərbaycan vətəndaşı 4 gün əvvəl hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Bu barədə saxlananlardan biri məlumat göndərib. Mənbə bildirir ki, artıq 4 gündür onlar Dağıstan Miqrasiya Xidməti tərəfindən Dərbənd şəhərində saxlanılırlar. Onlardan küllü miqdarda pul tələb edildiyi bildirilir. Saxlananlar Azərbaycan hakimiyyətindən narazılıqlarını bildirir. Onlar deyirlər ki, indiyənə qədər nə səfirlikdən, nə də konsulluqdan onların vəziyyəti ilə maraqlanan olmayıb. Həmçinin Azərbaycan hökumətindən, prezidentdən və Rusiyadakı səfirlikdən kömək gözlədiklərini deyiblər. Mənbənin bildirdiyinə görə, ora gedən azərbaycanlıların sənədləri qaydasında olmadığına görə saxlanılıblar. Faktiki olaraq bizi 4 gündür həbsdə saxlayırlar. Bizim sənədlərimiz qanunsuz ola bilər, amma bu demək deyil ki, bizi məhkəmə qərarı olmadan həbsdə saxlamaqları qanunidir. Sənədlərimiz yerində deyil, ölkədən çıxarsınlar, deportasiya etsinlər. Amma burada bizdən böyük məbləğdə pul tələb edirlər və belə bir pis şəraitdə saxlayırlar, deyə saxlananlar bildiriblər. Kimdən yardım istəyirsə ol, kimdən? Kimdən yardım istəyirsə? Səfirlik prezidentinin Azərbaycanın burada olan səfirliyindən olsun. Eşidin, bizim millət gör harda yatır. Görün bizim millət harda yatır. Gör nə cümləri bilir. Gör nə cümlə millət. Kifiri nəcək, kifiri de. Baxın. Şurada, deyin. YouTube'a verin, söyle söyle. Buyurun, çekiyor. Bakın, mal kim, it kimi çarak koyuyorlar. İt kimi, bize, bakın, bakın. Görün bizim millət nə cümlədir, nə əzab çəkir. Bu da Azərbaycan deyilər, belə bir arxalı, belə bir işimiz var, harada doku? Bu nədə danışdır? Qazaq kimin sözü? Hamının sözü. Sənin YouTube'a qoyulur, ha bilir, YouTube'a qoyulur, söz ya söz. Bak, hamısın. Hamısı gör nə gündədir, bak, bütün Azərbaycan qalın, gör nə gündədir, bak. 400 tane adam gör nə gündədir, bak, tutuqdan da çəkəyəsi, gəyək. 300 nəfər.